Bu gün saat 16:00-radələrində Ağdam rayonu ərazisində 40 yaşlı Rəşad Bəxtiyarovun əlində hərbi sursat partlayıb. Hadisə rayonun Çəmənli kəndində baş verib. Kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olan zaman partlayış nəticəsində ağır bədən xəsarətləri alandan Rəşad Bəxtiyarov Ağdam mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Çoxsaylı qəlbə yarası aldığından onun həyatını xilas etmək mümkün olmayıb. Fakla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır.